Azərbaycan televiziya məkanında ilk dəfə. Dahi Nizaminin 880 illik yubileyi ilə əlaqədar Sözün Sehri Poeziya müsabiqəsi. Təşkilati dəstək Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Ağdaş Regional Mədəniyyət İdarəsi. Media dəstəyi El Televiziyası. 80 nəfərin içərisindən seçilən 12 ən güclü iştirakçı kimlərdir? Kim Dahi Nizaminin sözləri ilə münsifləri öz sehrinə düşürəcək? Yarışmanın birinci mərhələsi. Möhtəşəm layihəni qaçırmayın.